Novruz bayramında paytaxt əhalisinin əksəriyyəti rayonlara üz tutur. Avtovağzalda bilet tapa bilməyən sərnişinlər taksi ilə getməyə məcbur olurlar. Adətən bayram ərəfəsində və ya bayram günlərində bölgələrə taksi ilə sərnişin daşınmasında qiymət artımı müşahidə olunur. Bəs bu il Novruz bayramında rayonlara gedən taksilərdə qiymət artımı olacaq? Mövzu ilə bağlı News 24 adlı mətbuat azad danışan nəqliyyat eksperti Elməddin Muradlı bildirib ki, hər il Novruz bayramı ərəfəsində taksilərdə qiymət artımı müşahidə olunur. Bu ildə artma ehtimalı çoxdur, xüsusilə bayram dövründə tələbatın artması ilə əlaqədar olaraq bəzi sürücülər bundan sui-istifadə edirlər. Bu da sərnişinlər və sürücülər arasında narazılığa səbəb olur. Avtovağzalların bilet qiymətləri isə nisbətən normaldır. Həmçinin onlayn olaraq bilet almaq imkanı da mövcuddur. Bu üsul həm sürücülərdən, həm də taksi qiymətlərindən təsirlənmədən rahat şəkildə səyahət etməyə imkan verir. Ekspert onu da bildirib ki, taksi qiymətlərlə bağlı problem ciddi bir boşluqdan qaynaqlanır. Taksi sürücüləri əsasən qiymət məsələlərində sərbəst fəaliyyət göstərirlər və buna nəzarət olunmur. Xüsusən rayonlar arası fəaliyyət göstərən taksilərdə qiymətlərin sərbəst müəyyənləşdirilməsi bu sahədə tənzimləmənin olmadığını göstərir. Qanunvericilikdə bu məsələyə dair boşluq olduğu üçün qiymət artımlarının qarşısını almaq və problemlə effektiv şəkildə mübarizə aparmaq çətindir. Bu səbəbdən bayram günlərində və ya istirahət günlərində taksi qiymətləri artır. Bu da narazılığa səbəb olaraq deyərək o bildirib.